veren Allah'tır. Allah sen ruzunu verirsen de götür tulla ottuğa. Ondan sonra Allah sen ruzu verer. Zırt verer sana ruzu Vermez. Allah. Olmaz. Götürüp bereketi tulla içtiğe kudurmuş. Bereketi Allah'ın ruzusu. Gördü ki beni eşitirsen eşitlik tutublar. Görürüm kayıtlar paylaşıblar. Az. Adamın ruzusunu Allah verir. Az. Dış senin başı var. Arvaq deyilə oturub mənim. Sən ruzi bilirsən, götürüb çörək atırsan yerə. Ay, ona babuşdat deyiləm, Qurana and olsun. O qorxur mənim adımı çəkmir, amma mən onun adını çəkə-çəkə danışır. Gah mənə Dürdanə deyir, gah mənə nə bilim nədir. Nə bilim nədir. Amma o günlərim götürüb ana bacı söyükü söyüb ki, kim mənə nə deyir, anasının nə bilim ağzı ilə, böyüyünün ağzı. Daha şey geçsin sizə. Biraz biz danışırıq, gündəmə gəlir. Sənin Quran tema var idi həyatda. 300 nəfərlə oturub 70 qəpiyə sevinən adam o gün belə eləyir. Margarin tort 50 manatlıq tort nə olacaq deyir. Mən bilmirəm bu hardan alıb yiyir tortu. Zaman bir mağazına sevinən adam 50 manatlıq tortu bəyənmir. İndi gördünüz gözlərin rola qoyurlar. Hər şey var, yalandan ağlayırlar efirdə. Təmiz, tox təmiz, dizin eləmə. İçildi bu TikTok'dayım, hələ hashtag mağdıq şalvar giyinməmişəm. Hesablasan elə bütün üst başım hamısı hashtag mağdıq. Mənə bağlı, bunları bizdə yatırım göndərim. 6 mağda bunu almışam, 12 mağda da bu vasinimi almışam. Hesabla gör nə qədə elədi. Bula, nə bir səndə çatmır? Adam kasıb olaraq ayıb bir şey deyil. Sən otur karta dilən, sonra get stilini geyimlər gel. Sən nəyvə yaraşır stilini geyinmək? Haraba yaraşır. Cəmat sən ona otur ki, get qarnıva ye. Evvi düzəltdir, qarnıva yemək al. Gedib özünə hər kitab mata şalvar alır ki, hansısa bir kişi özünü bəyəndirəcək. Bu sənin başı var. O gün qaziyə bir dənə iPhone Apple yığdım. Hamı mənim ağzıma burada pox qoydu ki, qazi gərək vacibdir iPhone 15 işdə də. Qazi utanmır burada telefona pul yığır. Qazi işlətməyən da Adəmə, eşidirsən dünən Pampersdən çıxan Adəmə. Götürüb indi şey alıb verirlər. iPhone 14 alıb verirlər. Adəmin vətənə nə kimi xeyri dəyib? Adəmə iPhone 14 alıb verirsiniz. Amma 3 gün mən burada bilə-bilə elədim ha. Qazini qoşdum bura. Bir dənə dəstəkçi gəlib ona bir dənə şir atmadı ki, ged özünə iPhone al. Bax, Adəmə iPhone yox, ona Pampers alıb vermək lazım idi. Mən səni bir də qalan. Mən Adəmə istəmirəm. Bu Adəm gündü ki. Mən Adəmə istəmirəm, halal xoş olsun. İnsandır, uşaqdır, istəyir. 19 yaşı var, o nə qalır ki? Amma ki, mən o gün faktı canlı yayımda qaziyə, başı kalçıqdan olan qaziyə pul yığdım. Bir dənə dəstəkçi gəlib mənə, dəstək olmadı ki, o qahamı mənə pislədi ki, vacibdir, şey, qazi iPhone nə bilim neçə işlədər, getsin 300 maçda bir qonuşlətsin. Bu boyda uşaq, gör nə günə qalmışıq ki, qaziyə verilməyən deyər, nə var canlısında 5000 adam verdi ya, bu boyda uşağa verilir. Gör nə günə qalıb bu ölkə, gör nə günə qalıb da, sonra da danışanda deyirlər nəyə danışsa, yaxşı eləyirəm danışıram.